Baba var ya sizler. Allah sizle var ya sizler. Ben kapıyı bırakıp bıraksana ne oluyor? Sizle var ya sizler. Teşekkür göstersiniz, köpeğlisiniz, destek üyesiniz. Ben Hamza içtik. Dur bakalım. Bana buradan çok. Merkezin orada bir keşek bile düzenli görüyorum. Terörler hakkında kimin ne kadar malumatı var? Bir kesin orada görüyorum. Baba, bir kesin orada. Gel bana çek. Terörler hakkında göre kimin ne kadar bilgisi varsa söylesin. Terörlerin tabiatta yaşam şartları orada. Demek ağıllı heyvanlar grubunun 10 ağıllı heyvan grubunun 7'sidir. Kulak atmış onlar. Onlar xüsusi yaddaşa malikdilər. Xüsusi yaddaşa malikdilər. Həm insana öyrəşəndilər. Xüsusi yaddaşa ona görə malikdilər ki, onlar deməli bütün qış yay boyu 3500 ədəd civarında qoz, fındıq, qoza yığırlar. Onları müxtəlif yerlərdə basdırırlar və sonra onları qışda hamısının yerini bir-bir tapıb bilirlər ki, nəyi harda basdırırlar. Və eyni zamanda yəni böyük ağaçdan ağaca çox böyük tullanma, yəni sıçrayış qabiliyyətləri var. Onlar hətta belə çıxır ki, 10-cu mərtəbədən onları yer açan onların quyruğu, onları elə bir ki, paraşüt, yəni paraşütü əvəz edir. Onlar yəni soyuğa davamlıdırlar. Yəni çox təbiətdə ağacların həkimidirlər, loğmanıdırlar. Onların üstündə olan artıq cücülərdir, həşəratlardır, ziyan verici həşəratları təmizləyirlər. Bu cümlədən də onların parka, bizim parkımıza bu təbiətimizə çox böyük xeyri var. Yəni bu qədər. Bunlar Qafqaz dələləridir, yeri dələləridir. Yəni çox gözəl də adaptasiya olunurlar. İnşallah ki düşünürük ki, yəqin ki bunların burada artımı baş verəcək və insanlara çox gözəl fərəhsiz yaşadacaq. Təşəkkür edirəm. Yox bax, onlar axı anamdır. Bunlar da baladır. Biz bunları niyə nəzərdə tutduq ki, bunlar balası öyrənsin insanların əlinə gəlsin. Ən azından yemləyəndə, eləyəndə uşaqlar gəlsinlər ələ. Və bunu incitmək, bunu bir 6-7 ədəkdir. Əgər yaşam şəraiti yaxşı olsa, populyasiyası artacaq. Elə bu orada yavaş uşaqlar. Ay Allah, gəl. Hələ axtarır, hələ axtarır. Gəl görək, gəl görək. Aha. Bu da olsun. Dibində 11-li var. İndi gəlin belə eləyin. Yox, yox. Bunu qoyan qırağı o birisləri alsın. Bunlar dərələ xəlifədir. Bəli. Bir ağaca yönləndirək onu. Bismillah. Ya Allah. Bir gedin görək. Başı qarışıb yeməyə bunun. Onun başı yeməyə qarışıb. Yeməyə qarışıb başı. Fındıq yer uşaqlar, baxırsa yer. Biz bura nə buraxdıq? Yaxşı ki, bax saxla görək onu yeməyə. Yeməyə saxla görək. Yeməyə saxla get təbiyyətə. Get təbiyyətə. Oh, is it your